təhsil dövlətin işi deyil. Tək dövlətin işi deyil. Azərbaycanda da təhsil sadəcə Azərbaycan dövlətinə aid olan bir iş deyil. Və yaxud da ki, onlara buraxılacaq qədər, tərk ediləcək qədər də bəsit məsələ deyil. Bəzi özəl qurumlar desəydi ki, mən Şəkinin bir bölgəsini öz üzərimə götürəm, ucqar bölgələrdə, Astara bölgəsində, nə bilim, Naxçıvanda da dağlar var da, elə mi, o dağların təpəsində bəlkə də telefon ancaq çəkir, o bölgələrdə telefon xətlərimizi mükəmməlləşdirsəydilər. Yəni, ümumiyyətlə, şahidlərindəki bu internetin sürəti tam istədiyimiz səviyyədə olmalıdır. Nə sən ötürdüyünü ötürə bilərsən, nə şagird istədiyini ala bilər. Yəni 30 dəqiqə içərisində 30 cümlə ötürə biləcəkdinsə, bu zəiflik sayəsində sən 5 cümlə ötürə biləcəksən. 5 cümlədən ora gəlib çatana qədər çoxlu yolda qırıq-qırıq olacaq, ona da 3 hissəsi gəlib çatacaq. Bu da ciddi bir şəkildə problem. Bəzi, yəni universitetlərimiz var, çoxdur, bölgələrimizdə də var. Bunların maddi gücləri eynidirmi? Texniki bazaları eynidirmi? Eyni deyil. Demək ki, güclü olan zəif olana nəsə ötürməlidir. Sistem əslində yeni deyil, çox köhnədir. Amma yeni o gündəmə gəlməyə başladı. Ümumiyyətlə, sistem nə deməkdir? Fənlərin birləşməsi. Əvvəlcə ənənəvi tədris metodumuz var idi. Orada kimya müəllimi girirdi kimya dərsinə, fizika müəllimi girirdi fizika dərsinə. Kimya ilə fizikan arasında elə bir əlaqə çox da yaranmırdı. İnteqrasiya elətdirməkdə çətinlik çəkirdik. Riyaziyyat tək başına inkişaf edirdi. Biologiya tək başınaydı. Amma indi isə hər bir fən demək olar ki, özünü zirvə nöqtəsinə çatıb deməyək, amma çox ciddi şəkildə inkişaf edib. İndi sistemin bir dənə müsbət cəhətlərindən birisi o idi ki, ortaya mütləq şəkildə əllə tutulan bir şey qoyulmalıdır. Bir cihaz mı kəşf olunmalıdır, bir mexanizm olmalıdır, amma əllə tutulan mütləq şəkildə olmalıdır. Sistemin digər hallardan fərqi budur. İsrailli bir müğənni dənizdə, suda boğulur. Bunu çox sevən 8-ci sinif şagirdləri deyir ki, görəsən bizim bu müğənni niyə öldü? Demək ki, suyun altında, dənizdə nə var? Su axıntılar var. Demək ki, bu axıntıları, bu burulğan olan hissələri mən əvvəlcədən bilsəm, ora bir işarə qoyacam, artıq o heç kim o tərəfə getməyəcək və boğulmayacaq. Problem var? Var. Və həmin şagirdlər otururlar tam il yarım, bir gün deyil, iki gün deyil, bir ay deyil, iki ay deyil, tam il yarım o cihazın üstündə işləyirlər. İl yarım. Cihaz işləyirmi? İşləmir. İşləmir, cihaz işləmir. Amma təzdən geri qayıdırlar, sistemin bir mükəmməli də budur. İnsan öz səhvlərini araşdırır. Bizim şagirdlərimizdəki problem nədir? Səhv etməkdən qorxuruq. Biz mükəmməl olmaq istəyirik, nöqsansız olmaq istəyirik. Biz şagirdlərimizə səhv etmə şansını verməliyik. Ona görə də şagird sinifdə əlin qaldırmağa cəsarət eləyə bilmədi. Müəllim buna gülə bilər, müəllim buna sərt cavab verə bilər, digər uşaqlar gülə bilər. Amma biz şagirdlərimizə azadlıq verməliyik, şagirdlərimiz sərbəst olmalıdırlar, səhv etməkdən çəkinməməlidirlər. Əgər o vaxtda Thomas Edison 2000 dəfə səhv etməsəydi, bir dəfə, iki dəfə yox, 2000 dəfə səhv etməsəydi, o zaman biz bugün işıqsız idik. Heç bir cihaz işləməzdi. Mənim səsimin havadakı sürəti tutaq ki, saniyədə 340 metr belə saniyədir. Buradaykən elədim. Amma oradakən biraz daha zəif ola bilər. Yəni, mən şagirdin mimikasını görmək istəyirəm. Amma onun mimikası mənə çatana qədər müəyyən saniyələr keçir. Və yaxud da ki, mən şagirdin həmin anda nə yazdığını görmək istəyirəm, amma görə bilmirəm. O, onu dəftərə qaldırıb mənə ekrandan göstərənə qədər müəyyən an keçir. Amma nəticə itibarilə şagird müəllimlərini dəyişə bilər, seçə bilər. Artıq, baxın, artıq o maddi problemlərinə görə gəlib Bakıda ev tutub, universitetə qəbul olub, oxumayan, məsələn, qız uşaqlarına çox da oxuturmağa üstünlük verməyən bölgələrimiz var da, artıq onlar oturacaq evdə. Çünki biz bunu distant təhsili də məcburən, yəni tanımağa məcburuq. Çünki bir il bütün respublika buna girir. Bütün dünya donsuz da bunu təsdiq edir və siz də artıq bunu dəstəkləmək məcburiyyətiniz varsa, biz elə bölgələrimizdən oturacaq evdə, onların təhsildən diplomla alacaq. Maksimum biraz telefon xətti çəkiləcək, biraz internet olsa, biraz da elektronik əşyalar olan bir cihaz olsa, bəs eləyir. Yəni telefon, kompüter, nəsə, bunlar bəs deyil.